21 iyul 2023-cü il. Prezident İlham Əliyev 4-cü sənaye inqilabı dövründə yeni media mövzusunda Şuşa Global Media Forumunda çıxış edib və deməli sualları cavablandırıb, bildirib ki, çox şadam ki, bizim mediamızda sağlamlaşma prosesi uğurla gedir. Deməli, ölkə başçısı həmçinin Ermənistanla münasibətlərə də toxunub və bildirib ki, Ermənistan qəbul edib ki, Qarabağ Azərbaycandır və artıq sənədə imza atmaq mərhələsidir. Həmçinin deməli İlham Əliyev Qarabağa köç prosesi ilə bağlı da fikirlərini bildirib, qeyd edib ki, növbəti 3 il ərzində Qarabağ və Şərqi Zəngəzur rayonları üzrə 150 mindən çox insanı qaytaracaq. Həmçinin deməli sosial media barədə də danışan dövlət başçısı bildirib ki, mən özüm sosial medianı izləyirəm. Sosial media mənə kömək edir ki, məsələlərdən xəbərdar olun və dərhal ona reaksiya verin. Və bu arada onu da qeyd edək ki, bu gün, yəni 21 iyul axşam saat 20:00-da deməli, dövlət başçısının Şuşa forumundakı çıxışı və cavab verdiyi suallarla bağlı bizim də deməli, müəyyən məsələlərlə bağlı müzakirəmiz olacaq. Və bizi izləməkdə davam edin. Həmçinin də ölkə və dünya gündəmində olan xəbərləri diqqətinizə çatdırmış olacağıq.